Herkese selam. Bugünkü mevzumuz Java Enum mevzusudur. Enum nedir? Enum sıralı sabitlerdi. Yani bir sıra sabitlerimiz mevcuttu ki biz bunun hamısını enum tipinde yaratırız. Enum hususu bir tipti. Biz bu tipte yalnız müəyyən sabit değerleri saxlayırıq ki, hansı ki həmin değerler daha sonra değiştirilebilmez. Biz bundan niyə istifadə etməliyik və yaxud da hansı şəraitlərdə bundan istifadə edəcəyik? Yəni bunu praktiki olaraq yazaraq başa düşək. Birinci mən bir enum yaradacağam. Məsələn, deyil. Bunun içərisində həftənin günlərini qeyd edəyək. Keçək enumumuzdan istifadə etməyə. Enumdan istifadə etmək üçün mən day tipində bir obyekt yaratmalıyam. Gəlib burada bir şey düzəldək. Biz bu enumun adına böyük hərflə yazırıq. Neyse gəlib burada day-dən bir obyekt düzəldəcəm. Burada artıq biz enumumuzun içərisində yazdığımız dəyərləri görə bilirik. Məsələn, mandayı yay və burada belə bir şey. Deyək ki, mən deyin dəyərini ekranda yazdırmaq istəyirəm. İndi görək nəticə nə olacaq. Təbii ki, burada nəticə olaraq Monday yazılmalıdır. Səbəb nədir? Çünki mən day tipində bir day obyekti yaratdım və onun içərisində dayın Monday sabitini əlavə edirəm. Bu bizə harda lazım ola bilər? Gəlin bunu real bir proyekt üzərindən sizə izah edeyim. Siz bir saytdan istifadə etdikdə orada user kimi qeydiyyatdan keçir. Yəni bir istifadəçi kimi qeydiyyatdan keçməyinizi istəyirlər ki, müəyyən xüsusiyyətləri siz də işlədə bilərsiniz. Yəni sayt adı olan müəyyən xüsusiyyətləri siz də işlədə bilərsiniz. Bunun üçün nə edirsiniz? Qeyddən keçirsiniz. Qeyddən keçəndə siz artıq bir user olmuş olursunuz. Amma həmin saytda bir də admin mövcuddur. Artıq mən user və admini burada qeyd edirəm. Yəni gəlib artıq dəydə user yaradıram və admin yaradıram. Bu şəkildə mən rollarımı müəyyən etmiş oluram. Bəs nəyə görə bu tip bir yazılışdan istifadə edirik? Təbii ki, mən başqa bir neçə yoldan da bu prosesi həyata keçirdə bilərəm. Enumun burada bir sıra faydaları, üstünlükləri mövcuddur. Nə baxımdan? Biz Enumda yaratdığımız belə deyək, dəyərlər bir sabitdir. Yəni onu daha sonradan dəyişmək mümkün deyil. Məsələn, mən burada Enumumuzda users və admin dəyərlərini təyin etmişəmsə, bu zaman burada olan day yalnız users və admin dəyərlərini qəbul edə bilir. Bu bizim üçün bir üstünlükdür. İkinci, kodumuzun oxunabilirlik qabiliyyətini artırır. Və bu da bizim üçün təbii ki vacib bir məsələdir. Daha sonra enumlarla bağlı bizdə İki ədəd müxtəlif metod mövcuddur. Gəlin sizə o metodları da göstərim. Burada bunu istəyək. Burada artıq sizə ehtiyac yoxdur. Mən bir for dövrü yaradacağam və içərisində day tipindən bir day. Burada deyəcəm ki, sistem oyd. Bu nə edəcək? Bu, mənim enum daxilində olan bütün sabitlərimi ekranda yazdıracaq. Gördüyünüz. Yəni, nə eləmiş oluruq bu dəyərini istifadə edərək, metodunu istifadə edərək. Bu metod bizə enumun bütün sabitlərini qaytarır.
Və biz bu tip bir yazılışdan da istifadə edərək enamın dəyərlərinin hər birini, sabitlərin hər birini ekranda yazdıra bilərik. Bundan əlavə bizim value of metodumuz da mövcuddur. Onu da gəlin silib göstərək. Məsələn, yenə mən day tipində bir day yaradıram. Və burada belə bir ifadə yazacağım. Nöqtə value of metodundan istifadə edirəm. Və içərisində məsələn daha sonra çap etdirəm. Bu zaman ekranda nəticə olaraq Monday sabitini əldə etmiş oluruq. Value of bəs nə üçün istifadə olunur? Bizdə burada qeyd etdiyimiz ada uyğun olan sabiti geri qaytarır və day obyektinə, dəyişəninə belə deyək, təyin edir. Bu şəkildə ekranda nəticəni düzgün almış oluruq. Enam haqqında deyiləsi çox da bir şey yox idi. Kiçik bir mövzu idi. Dərsimiz bu qədər. Əgər başa düşmədiyiniz hər hansısa bir hissə varsa, yaxud da bir sualınız varsa, şərhlər bölümündə mütləq sürətdə qeyd edin. Növbəti dərslərdə görüşənə dək. Hələlik.